Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. İyunun 22-si saat 13:00-da Kəlbəcər rayonunun Molla Bayramlı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrimiz Ermənistan silahlı qüvvələrinin üzbəüz istiqamətdəki mövqələrindən atıcı silahlardan yenidən atəşə tutulub. Bu barədə Sferazda Müdafiə Nazirliyindən bildirilib. Azərbaycan ordusunun qeyd olunan istiqamətdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.